Salam dəyərli kanal izləyicilərimiz. Bu gün biz say sistemləri mövzusuna baxacağıq. Ümumiyyətcə, say sistemləri nədir? Say sistemi rəqəm vasitəsilə ədədlərin yazılması və adlandırılması üsuludur. Bizim bildiyimiz iki növ say sistemi var. Mövqeli və mövqesiz say sistemi. Nədir mövqesiz say sistemi? Bizim üçün məlum olan mövqesiz say sistemi Roma rəqəmləridir. Bunlar necə, yəni niyə mövqesiz say sistemləri adlanır və bizim istifadə etdiyimiz say sistemi niyə mövqeli say sistemi adlanır? İlk olaraq bunun haqqında sizə məlumat verim. Məsələn, biz yazırıq 111. Roma rəqəmlərindən tutaq ki, 3 dənə 1 yazanda bu nəyə bərabər olur? 3-cü deməkdir bu, düzdür? 3 demək və yaxud da. Burada isə birinci 1 yüzlük mərtəbəsi, bura təklik mərtəbəsi, onluq mərtəbəsi, yüzlük mərtəbəsi. Yəni birinci 1 100-ü bildirir, ikinci 1 10-u bildirir, üçüncü 1 isə 1-i bildirir. Yəni fikir verin, birlərin durduğu mövqeyə görə qiymətləri dəyişir. Ona görə buna deyirlər mövqeli. Bizim istifadə etdiyimiz ədədlər mövqeli say sisteminə aiddir. Amma Romalıların istifadə etdiyi Roma say sistemi mövqesiz say sisteminə aiddir. Başa düşdünüz, mövqeli və ya mövqesiz say sistemi nə deməkdir? İlk öncə mövqesiz say sistemi haqqında biraz daha geniş məlumat vermək istəyirəm. Mövqesiz say sistemində biz 7 simvoldan istifadə edərək ədədləri yaza bilərik. Bunlar hansılardır? Gördüyünüz kimi 1, 5, 10, 50, 100, 500 və 1000. Bu 7 simvolun vasitəsilə bütün Rom ədədlərini, yəni Rum rəqəmlərini siz yaza bilərsiniz. Məsələn, tutaq ki, 8 yazırsınız, 5, 3 dənə 1 və ard-arda bir simvolu 3 dəfədən çox yazmaq olmaz. Maksimum 3 dəfə yazmaq olar. Bəs burada deməli sağa ədəd yazanda, ədədin sağına yazanda toplanır, soluna yazanda çıxılır. Soluna isə ancaq bir dənə ədəd yazmaq olar. Sola birdən çox, yəni çıxmaq olmaz. Sağda amma 3 dənə toplama, yəni 3 dənə ədəd yazmaq olar və 3-ünü toplamaq olar. Məsələn, burada nümunələr vermişəm. Görürsüz 527. Məsələn, D nədir bizdə? D 500-dür. 20 nədir? 20 nədir? 2 dənə 10, düzdürmü? İndi 7 yazmalıyam. 5, 2. Və yaxud da 2026 yazaq. 2 dənə M 26. Gördüyünüz kimi bu şəkildə yazmaq olur. Bizim DIM proqramında mövqeli say sistemində istifadə edəcəyimiz say sistemləri ikilik, 8-lik, 10-luq və 16-lıq olacaq. Gördüyünüz kimi ikilik say sistemi ümumiyyətcə say sisteminin əsası nə edilir? Say sistemində neçə dənə simvol varsa, əsas onunla təyin olunur. Məsələn, ikilik say sistemində 2 dənə simvol var, 0 və 1. 8-lik say sistemində 0-dan 7 daxil olmaqla, yəni 0, 1, 2, 3, 4, 5, 6, 7, 8 dənə simvol var. Onluq say sistemi gündəlik istifadə etdiyimiz say sistemləridir. Burada 0-dan 9-a qədərdir rəqəmlər. Yəni bizim say sistemimizin əlifbası, yəni hərfləri 0-dan 9-a qədərdir. Yəni 10 dənə simvol var, ona görə onluq say sistemidir. 16-lıqda isə 0-dan 9-a qədər, daha sonra A, B, C, D, E, F simvollarından istifadə olunur. Burada da 16 dənə simvol var deyə buna 16-lıq say sistemi deyilir. Yəni DIM proqramında bu ikilik, 8-lik, 10-luq və 16-lıq say sistemlərindən istifadə edəcəyik. Amma biz 3-lük, 4-lük, 5-lik, 7-lik say sistemlərini də yarada bilərik. Yəni onlarda hesablamalar apara bilərik. Hətta günümüzə gəlib çıxan bu 1 saat 60 dəqiqə, 1 dəqiqə 60 saniyə güman olunur ki, əvvəllər qədimlərdə elə bir sivilizasiya olub ki, onlar 60-lıq say sistemini işləyiblər və bu vaxt məfhumu onlardan bizə miras qalıb. Yəni onlar 60-lıq say sistemi işlədiklərinə görə bu saat, dəqiqə, dəqiqə, saniyə məsələsi də onlardan bizə yəni qalıb bir. Biz sadəcə bunu bir güman eləyirik. Təbii ki, yəni bu bir ehtimaldır. Amma elə də ola bilər ki, elə bir sivilizasiya olub ki, onlar 60-lıq say sistemində hesablama işlərini aparıblar. Bizim dərsin məqsədi əsas odur ki, bir say sistemindən digər say sisteminə keçidi öyrənək. İlk öncə sizə onluq say sistemindən digər say sistemlərinə keçid qaydasını öyrətmək istəyirəm. Baxın gənclər, onluq say sistemindən digər say sisteminə keçərkən onluq say sisteminə verilmiş ədədi digər say sisteminin əsasına bölə-bölə gedirik. Məsələn, mənə verilib 27 ədədi onluq say sistemində. Deyir, bunu keçir ikilik say sisteminə. Bu ikilik say sistemi nədir?
Deməli, ikilik say sistemi bilmirəm də nədir, düzdür bu? İkilikdə bilmirəm nədir. Onluqda 27-dir. Mən bunu neynəməliyəm? 27-ni 2-yə bölə-bölə getməliyəm. 27-ni 2-yə bölən neçə eləyir? 13 dəfə. 26. Qalıq nə qaldı? 1. 13-ü 2-yə bölürəm. Neçə dəfə düşür? 6 dəfə. Qalıq nə qalır? 1. 6-nı 2-yə bölürəm. 3 dəfə. Qalıq nə qalır? 0. 3-ü 2-yə bölürəm. 1. Qalıq nə qalır? 1. 1 2-yə bölünürmü təzədən? Yox. İndi baba bu hissədən başlayıram və sona doğru yazacağam. Deməli nə oldu? 1, 1, 0, 1, 1. Gördünüz? Yəni bu ədəd 27-nin ikilikdəki ifadəsidir. Başqa bir nümunə yaza bilərik. Məsələn, tutaq ki, yazaq 72 ədədini keçirdək onluqdan ikiliyə. 2-yə böləndə nə qalır? 36 dəfə. Nə qaldı? 0. Yazırıq bura 0. 36-nı 2-yə bölürük. 18, 36, 0. 18-i 2-yə bölürük. 9, 18, 0. 9-u 2-yə bölürük. 4 dəfə 2, 8. Qalıq nə qaldı? 1. 4-ü 2-yə bölürük. 2 dəfə 4, 0. 2-ni 2-yə bölürük. 1. Qalıq 0. Və buradan üzü yuxarı yaza-yaza gedirik. Alınır nə? 1. Da yazaq qoy. 1. 0. 0. 1. 3 dənə 0. Bax, bu olacaq bizim 72 ədədinin ikilik say sistemində ifadəsi. Onluq say sistemindən gəlin 8-liyə, 16-lığa keçid qaydalarına baxaq. Yenə eyni qayda olacaq. Məsələn, tutaq ki, mənə verilib 37 ədədi. 37 ədədini onluqdan keçirmək istəyirəm 8-liyə. Mən neynəməliyəm? 37-ni 8-ə bölə-bölə getməliyəm. 37-ni 8-ə bölə neçə dəfə düşür? 4 dəfə. 8, 32. Qalıq qaldı 5. 4-ü 8-ə bölünmür? Bölünmür. Deməli, nə olacaq? 45. Deməli, oldu 45. Başqa bir nümunə yaza bilərik. Məsələn, tutaq ki, burada verilibdir. 45, 55 eləyir, 100, 144 eləyir. 100-ü bölək. 100 onluqdadır. Keçək bunu 8-liyə. 100-ü 8-ə böl neçə dəfə düşəcək? 12 dəfə. 96. Qalıq nə qaldı? 4. 12-ni 8-ə bölürəm. 1 dəfə. Qalıq nə qaldı? 4. Cavab neynədir? Cavab elədi 144. Deməli, bizim onluq say sistemi verilmiş 100 ədədi 8-li say sistemində 144-ə bərabərdir. Bu qaydada başa düşdünüzsə, indi isə onluqdan 16-lığa keçid qaydasını sizə göstərim. Tutaq ki, bizə verilib, məsələn, 45 ədədi. 45 onluqdan 16-ya keçirdəndə nəyə bərabər olacaq? 45-i 16-ya bölürük. Neçə dəfə düşür? 2 dəfə. 32. Düzdür? Nə qaldı? 13. Burada nə qaldı? 2. Aha. Siz bunu götürüb 213 yazacaqsınız. Xeyr. 13 nədir? Biz bilirik ki, 16-lıq say sistemində 9-dan sonra gəlir A, B, C və D. Yəni A 10-dur, B 11-dir, C 12-dir, D 13-dür. Deməli, mən bura nə yazmalıyam? 2D yazmalıyam. Və yaxud da başqa bir nümunə deyim. Tutaq ki, 123 ədədini onluqdan 16-lığa keçirdəcəksiniz. 123-ü onluqdan 16-lığa keçirdəndə 16-ya böləcəyik. 123-ü 16-ya böl neçə dəfə düşür? 7 dəfə düşürmü? Düşür. Deməli, eləyəcək 112. Düzdürmü? Qalıq nə qaldı? 11. 7, 11. Deməli, 123. Onluq sayısını verilmiş 123. 7 B-yə bərabər olacaq 16-lıq say sistemində. Tamamdır. Və yaxud da bir dənə nümunə yazaq. Növbəti nümunəmiz olsun. Elə burada verilən 100-ü keçirdək 16-lığa. 116-lığa keçirdəndə burada görürsünüz. Neçə düşəcək? 6 dəfə olacaq 96. Qalıq 4. Vəsiyo. Olacaq 64. Gördüyünüz kimi burada da 64 verilibdir. Yəni, onluq say sistemindən istənilən say sisteminə keçərkən verilmiş say sistemin əsasına bölürük onluq say sistemindəki ədədi.
və daha sonra qismətdən qalğa doğru, yəni axır sonuncu qismətdən birinci qalğa doğru yaza-yaza gedirik. Yəqin ki, bu sizə aydındır. İndi isə digər say sistemlərindən onluq say sistemi keçid qaydasını göstərirəm. Digər say sistemlərindən onluq say sistemi keçid qaydası açıq yazılış qaydası adlanır. Baxın, məsələn tutaq ki, neynirik? Məsələn tutaq ki, burada verilib 1, 0, 1, 0 ədədi ikilik say sistemi. Deyir ki, bunu keçir onluğa. Bunu biz onluğa keçirərkən gənclər, ilk öncə ədədin üzərində yazırıq 0, 1, 2, 3. Buna indeksləmə deyilir. Gördünüz, sağdan sola doğru sıfırdan başlayaraq indekslədik rəqəmləri və yazırıq nə? 1 vurulsun. Əsas nədir? 2. 2-nin indeks neçədir burada? 3. 2-nin üstü 3. Üstə gəlinsin. İkinci ədəd nədir? 0. 0 vurulsun. 2-nin üstü neçədir? Baxın, indeks neçədir? 2-dir. 2-nin üstü 2. Daha sonra 1 vurulsun. 2-nin üstü 1. 0 vurulsun. 2-nin üstü 0. Bu sıfırlar getdilər, qaldı 8 üstə gəlinsin 2. 8-in üstə 2 gəl neçə eləyəcək? 10 eləyəcək. İkilik say sisteminə aid daha bir nümunə yazmaq istəyirəm. Bunu gəlin birlikdə yazaq. Mən sizə biraz vaxt verəcəm. Daha sonra siz özünüz yazsaz yazarsınız, yazmasaz mənim izahıma baxarsınız. Gəlin baxaq. Üzərinə yenə indeksləmə qaydasından 0, 1, 2, 3, 4, 5. İndi videonu saxlayıb özünüz yazın. Daha sonra mən izah verəcəm. Yəqin ki, yaza bildiniz. Yaza bilmədinizsə izaha diqqətlə qulaq asın. Yazırıq nə? Birinci nə var burada? 1. 1 vurulsun. Əsas nədir? 2. 2 üstü neçə? 5. Üstə gəlinsin. 1 vurulsun. 2 üstü 4. 1 vurulsun. 2 üstü 3. Üzərinə gəlsin. Bu 0 yazmağa ehtiyac yoxdur. Çünki 0 nəyə vursan 0 eləyəcək. 1 vurulsun. 2 üstü nə? 1. Və bunları cəmləyəndə 32 üstə gəl 16 üstə gəl 8 üstə gəl 2. O deyəcək neçə? 58. Gəlin indi isə 8-likdən onluğa keçidi göstərim. Tutaq ki, 8-likdə ilə burada verilən ədədi yazıram. 57. Məsələn, 57 8-likdə verilib. Bunu onluğa necə keçiririk? Üzərinə yenə 0, 1 yazıram. Yazıram 5 vurulsun 8 üstü 1. Üzərinə gəlsin 7 vurulsun 8 üstü 0. Bu da bizə verir 47-ni. Bir nümunə daha yazıram. Tutaq ki, bizə verilib 8-lik say sistemində hansı ədəd versin bizə 8-likdə? 126. 0, 1, 2 yazırıq. Olacaq nə? 1 vur 8 üstü 2. 2 vur 8 üstü 1. 6 vur 8 üstü 0. Və bu bizə nəyi verəcək uşaqlar? 64, 16 və 6. Bu da olacaq 86. Gördüyünüz kimi digər say sistemlərindən onluq say sistemi keçid qaydası da bu şəkildə olacaqdır. 16-lığa aid də bir dənə nümunə izah edeyim. Daha sonra keçək növbəti keçid qaydalarına. Tutaq ki, bizə verilib 2F. Burada 2A yazılıb, mən də 2F yazıram. 16-lıqdan onluğa. Bunun üstə 0, 1 yazırıq. 2 vur 16 üstü 1 üzərinə gəlinsin. F nədir? 15. Düzdürmü? 15 vur 16 üstü 0. Bu da eləyəcək 16 üstə 2 vur 16 32 üstə gəlinsin. 15 eləyəcək 47. Deməli biz digər say sistemlərindən onluğa və onluqdan digər say sistemlərinə keçid qaydalarını öyrəndik. İndi isə 8-likdən 2-liyə, 2-likdən 8-liyə və 16-lıqdan 2-liyə, 2-likdən 16-lığa və 8-likdən 16-lığa, 16-lıqdan 8-ə keçid qaydalarını öyrənəcəyik. İlk öncə 8-likdən 2-liyə keçmək üçün onu deyim ki, cədvəli əzbər bilməlisiniz. 1 8-lik rəqəm 3 dənə 2-lik rəqəmə uyğundur. Baxın, tutaq ki, 8-lik say sistemi verilmiş 0, 2-likdə 3 dənə 0-dır. 1 0 0 1-dir. 2 0 10-dur. 3 0 11-dir. Bu nəyə əsaslanır? Məntiqi nədir? Bunu belə deyək, kör-körənə əzbərləmək lazım deyil. Görürsünüz 0 3 dənə 0-dır. 1 0 0 1-dir. Fikir verin 0 və 1-dən düzəldilə bilən ədədlərdən istifadə olunur. Fikir verin. Ancaq 0 2-lik say sistemi çünki ancaq 0 1 rəqəmləri var axı.
0 və 1-dən düzəldə bilən ən kiçikdən ən böyüyə doğru gedir. Fikir verin. 0, 0, 0, 0, 1, sonra 10, 11, 100, 101, 110, 111. Görürsünüz, arta-arta gedir və bu artıq 111, 0 və 1-dən düzəldə bilən ən böyük 3 rəqəmli ədəddir. Ondan sonra artıq 1000 gəlir. Yəni 4 rəqəmliyə keçir. Tutaq ki, bizə verilib 27 ədədi 8-li say sistemində, bunu keçirtməliyik 2-li say sisteminə. 2 nədir? 2 nədir? 0, 10. 7 nədir? 100, 11. Deməli, bu 2-li say sistemində bu şəkildə olacaq. Birinci sıfırı silə bilərsiniz. Yəni 1, 0, 1, 1, 1 yaza bilərsiniz. Tutaq ki, 153 ədədi verilmişdir 8-li say sistemində. 1 nədir? 1, 0, 0, 1-dir. 5 nədir? 101-dir. 3 nədir? 0, 11-dir. Bu 2 dənə 0 nə edirik? Silirik gedir. Bax, gördünüz, bu deməli 8-likdən 2-yə keçid qaydasıdır. Bəs 2-likdən 8-ə keçid qaydası indi onu göstərəcəm. Burada nümunələr də vermişəm. Bu nümunələrə baxıb, yəni 8-likdən 2-yə keçidi tam rahat şəkildə görə bilərsiniz. 2-likdən 8-yə keçid qaydası necədir gənclər? 2-likdən 8-ə keçmək üçün tutaq ki, burada bizə 2-li ədəd verilib, elə bunun üzərinə izah edəcəm. 10, 4 dənə 1. Baxın, bunu 8-ə keçirərkən sağdan sola doğru 3-3 qruplaşdırırıq. Üçlük, üçlük, üçlük. 0, 0, 1 nədir? 1. 0, 11 nədir? 3. 111 nədir? 7. Olacaq 137. Səhv edirəmsə, səhv elədim deyəsən, birini artıq yazdım mən. Hə, 4 dənə yazdım. Burada 3 dənə 1 var imiş. 3 dənə 1 olsa necə olacaq? 101, 111. Belə olsa 57 olacaq. Mən bir dənəsini artıq yazdım. 4 dənədir. Gözümdən yayındı o. Yəni səhv deyil, sadəcə mən yazdığımdan bu misal fərqli misallardır. Buradakını yazaq. Məsələn, yəni nə demək istəyirəm? Burada görürsünüz, əvvəlinə 2 dənə 0 artırdım. Yəni ədəd 3-yə çatmayanda əvvəlinə 0 artıra bilərsiniz. Yəni soluna 0 artıra bilərsiniz. Tutaq ki, 110 Məsələn, buna baxın. Bu ədədi 8-ə çevirərkən nə edəcəm? Sağdan sola doğru 3 qruplaşdırıram. 110 nədir? 6. 111 nədir? 7. 010 nədir? 2. Oldu nə? 672. Burada verdiyim nümunələrə baxıb tam başa düşə bilərsiniz. Əgər suallarınız olsa, rəy bölməsində yaza bilərsiniz. Keçir indi 16-lıqdan 16-lıqdan 2-yə keçid necədir? Yenə 16-lıqdan 2-yə keçmək üçün biz cədvəldən istifadə edəcəyik. Bu dəfə bir 16-lıq rəqəm 4-lü, yəni 2-li rəqəmə uyğundur. 4 dənə 2-li rəqəmə uyğundur. Çünki 16 bərabərdir 2 üstü 4-ə. 8 bayaq 2 üstü 3 idi deyə bir 8-li rəqəm 2-li say sistemi 3 bit yer tuturdu. İndi 16-lıq say sisteminə verilmiş rəqəm isə 2-li say sistemində 4 bit yer tutacaqdır. Gəlin baxaq görək bunu biz necə həll edə bilərik. Məsələn, bizə verilib 49 ədədi. Bu bizə 16-lıqda verilib. Biz bunu 2-yə keçirməliyik. 4 nədir? Baxın, 0, 100. 9 nədir? 9 da 1001-dir. Bu 0-ı silirik. Qalır nə? 1, 0, 0, 1, 0, 0, 1. Tutaq ki, nümunəyə baxaq. 3A7. 3 nədir? 0, 0, 11. A nədir? 1010. 7 nədir? 0, 111. Gördüyünüz kimi, əvvəldən sıfırları silə bilərik. Alınan 2-lik ədəd bu şəkildə olacaqdır. Yəni, bunlar rahatdır. Burada artıq cədvələ əsaslanırıq. Cədvəldə gördüyünüz kimi 7-yə qədər 8-li say sistemindən eynidir. Sadəcə əvvəlinə bir dənə 0 artırılıb. Qalanlarda acılı şəkildə arta-arta gedir. A-nı yadda saxlamaq lap rahatdır. Fikir verin, A-nın dedik qiyməti 10-dur, kodu isə 10, 10-dur. Ondan sonra B gəlir, 11-dir, 1011, sonra 1100, 1101, 1110, 1111. Bu şəkildə gedəcək. 2-likdən 16-lığa necə keçirik? 2-likdən 16-lığa keçərkən isə biz 4-4 qruplaşdırmalıyıq sağdan sola doğru ədədləri. Baxın, rəqəmlərdən doğrusu. Birinci nümunəmiz 101, 111-dir. Bunu 4-4 qruplaşdırsaq,
Burada ikisi çatmır. Bunun əvvəlinə 2 dənə 0 yazıram. 0, 0, 10 nədir? 2. 1111 nədir? F. Deməli, nədir? 2F-dir 16-lıq say sistemində. Və yaxud da tutaq ki, birini də yazaq. Hansını yazaq buradan? Elə bunun özünü yazaq. 11, 2 dənə 0, 3 dənədir yoxsa 2 dənə 0-dır gənclər? 11, 2 dənə 0, 1, 0, 1, 0, 1. Aha. Düz yazdımsa belədir ədəd. 4 qruplaşdırırıq. Birinci dörtlük, ikinci dörtlük. Bu 1 tək qalıb. Əvvəlinə 3 dənə 0 artırıram. Olur nə? 0, 0, 1 nədir? 0, 0, 1 1-dir. 1001 nədir? Baxın. 1001 9-dur. 0, 101 nədir? 5-dir. Deməli, bu da olacaq 195. 16-lıqdan 8-liyə və 8-likdən 16-lığa birbaşa keçid yoxdur. Ya 10-luq say sistemi keçməlisiniz aralıq olaraq, ya da 2-liyə keçib. Yəni 8-likdən 2-liyə, 2-likdən 16-lığa keçməlisiniz. Nümunə göstərəcəm sizə. Tutaq ki, 27 ədədi verilib 8-də. Bunu 16-lığa keçmək üçün ən yaxşı, mənə görə uyğun metod 2-liyə keçib sonra 16-lığa keçməkdir. 27-ni 8-likdən 2-liyə keçirdəndə 2 nədir? 0, 10. 7 nədir? 111. Bu artıq 2-likdədir. Bunu indi 16-lığa keçirdəndə nə edəcəm? 4, 4 qruplaşdıracam. 0, 111. Bu da 0, 1-dir. Qabağına 2 dənə 0 artırıram. Olacaq 1, 7. Yəni 17. Gördüyünüz kimi bu şəkildə keçirə bilərsiniz. Və yaxud da 16-lıqdan da 8-yə keçirdəndə yenə 2-liyə keçib 2-likdən 8-ə keçməniz daha məqsədə uyğundur. Məsələn, nə yaza bilərik? Başqa bir nümunə yazaq. Tutaq ki, 147. 8-likdən keçirdək yenə 16-lığa. 1 nədir? 0, 0, 1. 4 nədir? 100. 7 nədir? 111. Düzdürmü? İndi bunu 2-likdən keçirdən 16-lığa 4, 4 qruplaşdırırıq. Aha, bu 0 lazım deyil bizə. 0, 110. Nədir bu? 6. Bu nədir? 7. 67 oldu. Gördünüz 16-lıqda. Bu şəkildə keçidlər edə bilərsiniz. İzah üçün dim test toplusundan bir neçə nümunə sualı hazırlamışam. Birinci sualımız belədir. 25x üstə gəlsin 17x bərabərdir 13x bərabərliyə əsasən x-i tapın. Bunu nə edirsiniz? Bu tip misallarda verilmiş say sistemin əsası bilinmir deyə hamısını onluğa keçirdəcəksiniz. Bizə demişdik, istənilən say sistemindən onluq say sistemi keçirərkən indeksləmə qaydasından istifadə olunur. Deməli, ədədin üzərində 0, 1 yazırıq. 2 vurulsun x üstü 1, yəni 2x üzərinə gəlsin 5 vurulsun x üstü 0. Elə açıq yazıram, tam şəkildə sizə aydın olsun. Üzərinə gəlsin. Yenə 0, 1. 1 vurulsun 2x üstü 1. Üzərinə gəlsin 7 vurulsun 2x üstü 0. Bunu belə mötərizə yazaq. Üzərinə bərabərdir 1 vurulsun 5x üstü 1. Üzərinə gəlsin 3 vurulsun 5x üstü 0. Ədədin üstü 0 1-ə bərabərdir. Olacaq 2x üstə gəl 5, üzərinə gəlinsin 2x üstə gəlsin 7 bərabərdir. 5x üzərinə gəlsin 3-ə. Buradan x bərabər olacaq neçəyə? 4x, x 12. Düzmü yazdıq gənclər? Nə səhv yazdıq elə belə? Mənə elə gəlir. Aha, x bərabər olur buradan 9-a. X 9 olmalıdır. Variantlarda yoxdur, ola bilsin nəsə səhvlik olub, amma x-imiz nəyə bərabərdir? 9-a bərabərdir. Misalını mən köçürərkən düzgün köçürməmişəm, amma yolumuz bu şəkildə olmalıdır. Növbəti sualımız, ikinci sualımız belədir. 2 üstü 2025 üzərinə gəlsin 8 üstü 500 üzərinə gəlsin 19 ədədini ikili say sistemi təsvir etdikdə həmin ədəddə olan 1 rəqəminin sayını tapın. Aha, 2 üstü 2025 o deməkdir ki, 1 dənə 1, 2025 dənə 0. Neçə dənə 0? 2025 dənə 0. 8 üstü 500 mən yazıram. 2 üstü 3 üstü 500. O da eləyir nə? 2 üstü 1500. Bu nə deməkdir? 2 üstü 1500 o deməkdir ki, 1 dənə 1. Burada neçə dənə oldu? 2500 dənə 0. 2025 dənə üzr istəyirəm. O birisi nə deməkdir? O birisi deməkdir 1 dənə 1. 1500 dənə 0.
Bəs 19-u necə yazaram? 19-u yazaram gənclər. 19-u keçirdə bilərəm ikili say sistemindən. Və yaxud da parçalaya bilərəm. 16 üstəgəl 2 üstəgəl 1 şəklində də parçalaya bilərəm. Baxın. 16 üstəgəlinsin elə 3 yazıram. 16 nədir? Bir dənə 1, 2 üstü 4 olduğuna görə 1 dənə 1, 3 dənə 0. 4 dənə 0 üzr istəyirəm. 3-dəki 101-dir də. İndi bizə deyir ki, 1 rəqəmlərinin sayını tapın. Bir dənə 1 burada, ikincisi burada, üçüncüsü burada, ikisi də burada, 5 dənə. Deməli, neçə dənə 1 var burada? 5 dənə 1 var. Üçüncü suala keçid alırıq. Onluq say sistemi verilmiş ən böyük 2 rəqəmli ədəd. Onluq say sistemi verilmiş ən böyük 2 rəqəmli ədəd 99-dur. 16-lıq say sisteminin ən kiçik tək ədədini, ən kiçik tək ədəd neçədir? 16-lıq say sisteminin 1-dir də. Düzdürmü? 100 eləyəcək, düzdür? Bunu da keçirdəcəyik nəyə? 100-ü keçirməliyik 8-liyə. 100-ü 8-ə bölən neçə dəfə düşür? 10, 2 dəfə. Düzdür? Doxsan altı, 4, 12-ni 8-ə 1, 8, 4. Cavab eləyəcək 144. Deməli, düzgün cavabımız nə oldu? 144 oldu. 4-cü suala keçid alaq. 32 kubu ədədini 8-li say sisteminə keçirdikdə ən birinci rəqəm neçə olar? İlk öncə 32-ni yazıram. 2 üstü 5 üstü 3. Bu bizə nəyi verir? 2 üstü 15. Düzdürmü? Bunu 8 say sisteminə çevirəndə əsas 8 olmalıdır. Bunu yazıram 2 üstü 3 üstü 5. Yəni 8 üstü 5. Elədir? Bu nə deməkdir yəni? 8 üstü 5 o deməkdir ki, bir dənə 1, 5 dənə 0. Deməli, birinci rəqəm nə olacaq? 1 olacaq. 5-ci suala baxırıq. Yenə x-i tapmaq üçün ədədin üzərinə 0, 1, 0, 1, 0, 1, 2 indeksleme qaydasından istifadə edirik. 3x üzərinə gəlsin 2, üzərinə gəlinsin 6x üzərinə gəlinsin 5 bərabərdir. X kvadratı üzərinə gəlinsin, x üzərinə gəlinsin 7-yə. Buradan x kvadratı çıx 8x bərabərdir 0-a. X vurulsun x çıx 8 0-dırsa, x 0 və x 8. Deməli, x-imiz nəyə bərabərdir? 0 ola bilməz, 8 olmalıdır. 6-cı suala keçid alırıq. Deməli, deyir ki, verilmiş 257 ədədi ikili say sistemi yazıldıqda neçədən 1 alınar? Onu deyim ki, sizə bu biraz keçirə də bilərsiniz. 257-ni bölə-bölə də gedə bilərsiniz. 2-yə bölə-bölə uzada bilərsiniz. Amma mən elə yazmayacağam. 256 nədir? 2 üstü 8-dir. 257 də bundan sonra gəlir də. 256 nə deməkdir? Yəni bir dənə 1, neçə dənə 0-dır? 3, 4, 5, 6, 7, 8 dənə 0-dır. Düzdür? 257 nə olacaq? Aydındır? Bir dənə 1, axırda bir dənə 1 yazacaqdır. Elə bil 1, 2, 3, 4, 5, 6, 7, 8-ci elə bil olacaq nə? 1. Yəni bu şəkildə də yaza bilərsiniz və yaxud da götürün 257-ni 2-yə bölə-bölə gedin. Eyni qayda alınacaq. Sadəcə mən sizə qısa variantı dedim. 7-ci suala baxın. 5-15 parçasında olub ikili yazılışında vahidin sayı 2-dən çox olan, yəni birlərinin sayı 2-dən çox olan ədədlərin sayını tapın deyir. 5 nədir? 5 101-dir. 6 nədir? 110. 7 nədir? 111. 8 nədir? 1000. 9 nədir? 1001. 10 nədir? 1010. 11 nədir? 1011. 12 nədir? 1100. 13 nədir? 1101. 14 nədir? 1110. 15 nədir? 1111. İndi baxın gənclər, burada 2-dən çox olan, burada 2 dənədir, 2-dən çox deyil, burada 2 dənədir, 2-dən çox deyil. Biri budur, baxın. 3 dənədir. Bunlar deyil. 11-dir. 13-dür.
14-dür, 15-dir. 1, 2, 3, 4, 5 dənəsində deməli nədir? Say 2-dən çoxdur. Burada isə bizə sual 8-də verilib ki, ikilik say sisteminə verilmiş 101 rəqəmli ədəd 8-lik say sistemi çevrilikdə. 101 rəqəmli ikili ədəd əgər 8-i çevirəndə biz 3 qruplaşdırırıq. 101-i 3-ə bölməliyik. 101 3-ə böləndə neçə və düşür? 32, 33, 34 düşürmü? 33, 99, 34-ü 33 tam nə qədər düşür də? Deməli, biz də bilirik ki, artıq qalanda əvvəlinə 0 artırırıq. Yəni 33-dən olanda 99 eləyir, 2 rəqəm artıq qalır. Deməli, qabağına bir dənə 0 artırmalıyıq ki, bu 102 olsun. Deməli, bunu 102-yə tamamlamalıyıq ki, 34 rəqəmli bizim 8-lik ədədimiz alınsın. Sual 9-a keçid alırıq. Onluq say sistemi verilmiş 2 üstü 138 ədədi 16-lıq say sistemi yazıldıqda hansı rəqəmlə başlayar? Bunu yazırıq. İlk öncə 2 üstü 4 üstü neçə? 138-i 4-ə böləndə 136 bölünür də 4-ə. 136-nı 4-ə böləndə neçə dəfə düşür? 3 dəfə 4, 12, 34 dənə. Vurulsun 2 üstü 2. Düzdür? Yaxşı. Bu da olacaq deməli nə? 4 vurulsun 16 üstü 34. Deməli, bizim ədədimiz olacaq 4, arxasında 34 dənə 0. Deməli, ədədimiz neçə ilə başladı? 4 rəqəmi ilə başladı. Diqqətiniz üçün təşəkkür edirəm. Kanalımıza abunə olmağı, like etməyi, şərh yazmağı unutmayın. Növbəti videolarda görüşənədək sizinlə mən Faiq Məmmədov idi.